Dünyanın müxtəlif yerlərindən olan qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti fəalları minadan azad dünya üçün qlobal təşəbbüs adlı petisiyaya başlayıb. Kampaniya Dünya Qafqazda Sülh üçün adlı beynəlxalq kampaniya çərçivəsində elan olunub. Petisiyada deyilir ki, minalar və partlamamış hərbi sursatlar mülki əhalinin sağlamlığı, həyatı və təhlükəsizliyi üçün ciddi təhlükə yaradır. Münaqişələr bitdikdən sonra da minalar insanları öldürməyə və şikəst etməyə davam edir. Müraciət ciddi rezonans doğurub. Yeni elan edilməsinə baxmayaraq, artıq ona yaxın ölkədən 100-dən çox fəal minalara qarşı qlobal səfərbərlik kampaniyasına qoşulub. Biz Ermənistanı Azərbaycana mina xəritələrini verməyə çağırırıq. Bu yolla minalar təhlükəsiz şəkildə zərərsizləşdirilə bilər və Qarabağdan olan yerli mülki insanlar öz sakit həyatlarına geri qayıda bilər. It's truly tragic that in a year like 2023, 2023-cü ildə dünyada hələ də mina problemi ilə üzləşməyimiz doğrudan da faciəvidir. Vətəndaş cəmiyyəti fəalları və qeyri-hökumət təşkilatları olaraq biz bu humanitar faciənin fərqinə varılmasına çalışmalıyıq. Bizimlə həmrəy olun və mina təhlükəsi ilə mübarizə aparın. Hamını bu petisiyanı imzalamağa dəvət edirəm. Sign the petition. Kampaniya BMT-yə üz tutaraq bəyan edir ki, dünyada 60 milyon insan hələ də mina təhlükəsi altındadır. Azərbaycanın da dünyanın mina ilə ən çox çirklənmiş ölkələri sırasında olmağı qeyd olunub. Bildirilib ki, son 30 ildə Azərbaycanda 3400-dən çox insan mina qurbanı olub. Onların 90%-i mülki şəxslərdir. I have to say that a few months ago I had the fortune to visit in Azerbaijan. Bir neçə ay əvvəl Azərbaycanda olmaq fürsəti qazanmışdım. Burada ərazilərin, xüsusilə də işğaldan azad olunan torpaqların minalardan təmizlənməsi üçün sərf edilən əmək məni heyran etdi. Deməliyəm ki, bu əziyyətli və çətin işdir. Ermənistan isə bütün məlumatların əks olunduğu mina xəritələrini verməkdən imtina edir. We demand the world for peace in Caucasus. Biz Qafqazda sülhün bərqərar olmasını tələb edirik. Həmçinin beynəlxalq sülh üçün çox vacib olan minasız dünya prinsipini dəstəkləyirik. For the universal peace. Kampaniya müəllifləri bəyan edir ki, Ermənistanın Azərbaycan ərazilərini minalaması 2020-ci ildə 44 günlük müharibədən sonra da dayanmayıb. Aparılan son antiterror tədbirləri nəticəsində Azərbaycan 480 kilometrlik xətt boyunca Ermənistan silahlı qüvvələrinin qalıqları tərəfindən azı yarım milyon əlavə minalar yerləşdirildiyini aşkarlayıb. Müraciət müəllifləri tələb edib ki, Ermənistan yeni basdırılmış minaların da xəritələrini dərhal Azərbaycan dövlət təhvil versin. Xarici QHT vətəndaş cəmiyyəti fəalları Prezident İlham Əliyevin BMT-nin 18-ci dayanıqlı inkişaf məqsədi kimi minasız dünya məqsədinin elan edilməsi təşəbbüsünü alqışlayıblar.